15 ildə aparılan araşdırmaya görə, istənilən yaşda siqareti tərk etmək xərçəng riskini azaldır. Tədqiqatlar göstərir ki, bu vərdişi dayandırdıqdan sonra ən azı 15 il ərzində xərçəngə tutulma şansı 2 dəfə azalır. Tədqiqatçılar 197-ci ildən sağlamlıq müayinəsindən keçən təxminən 3 milyon siqaret çəkən Koreyalının 2020-ci ilə qədər tibb məlumatlarını təhlil edib və ağciyər, qara ciyər, mədə və kolorektal şişlər də daxil olmaqla xərçəng hallarlarını qeydə alıb. Tədqiqat zamanı 200 minə yaxın iştirakçıya bu diaqnoz qoyulub. Araştırmaya rəhbərlik edən doktor Jin Kwon Oh bildirib ki, 15 illik araşdırma göstərib ki, orta yaşdan sonra siqrəti tərk etmiş şəxslər çəkməyə davam edənlərlə müqayisədə ağciyər xərçənginə tutulma riskində 40% daha şanslıdır. Koreya Milli Xərçəng Mərkəzində araşdırmaya rəhbərlik edən doktor Oh yaşdan asılı olmayaraq siqrəti atmağın xərçəng xüsusilə də ağciyər xərçəngi inkişaf riskini azaltdığını, bu zərərli vərdişdən orta yaşa qədər, yəni daha erkən dayandırılmasının isə əhəmiyyətli dərəcədə bir çox xəstəliklərdən qoruduğunu bildirib tutulmağın ən sadə üsul olduğunu bildirib